Mən təklif edirəm, daha sülh məzmunlu sujetlərimizə keçək. Məsələn, gündən günə müasir geyim şəbəkələri, dükanlarının sayı artır. İnsanlar özlərinə hər çeşiddə paltar, əlbisə seçə bildikləri halda, yəni dərzilərə müraciət edənlər də var. Bəli, mən sizə deyim ki, dərzi sənəti... Seçim çox olsa da insanlar ekskluziv paltar tikdirməyə, heç kimdə olmayan bir əlbisədə, geyimdə çıxmağa daha çox üstünlük verirlər. Amma buna baxmayaraq, dərzi sexlərinin sayı yenə də azdır. Görürsən, səbəb nədir? Səbəb mən sənə deyim, çünki bu sənəti... Bəlkə baha başa gəlir. Dərzilik bir vaxt Azərbaycanda mənim yadıma gəldi, Sovet dövründə. Çox kütləvi sənət idi, hər yerlərdə o ağır... Çünki hazır geyimlər tapılmırdı. Ancaq alverçilərdən almaq olurdu hazır geyimləri. Mən hazır geyimləri heç sevmirəm. Mən istəyirəm geyimi insan... Amma o vaxtı sevirdik və tapa bilmirdik, tapılmırdı. Əksinə, hazır mallara daha çox üstünlük verirlər. Bəli, mən axırda bu dərzilər düşdüm. Hətta Həmid, üzr istəyirəm, bir əlavə eləyim. Bəzən dərzidə tikilmiş paltara nəyəsə etiket də yapışdırırdılar ki, kənardan baxan elə bilsin ki, bu fabrik malıdır. Heç kim başa düşməsin ki, bunu dərzidə tikdirmişik. Ancaq indi ekskluziv geyim, dərziyə gedmək, bu ancaq varlılara məxsus. Vaxtı ilə bu geniş kütlələri bundan istifadə edirdilər. Butik qoydular adını, brend qoydular adını, malıq qiymətlər mindi, ceyran belinə necə deyərlər. Və əlbəttə ki, bu dərzilər özəlləşdi, keçdi, ancaq bahalı bir sənətə çevrildi və mənə elə gəldi ki, dərziliyi artıq yenidən xalqa qaytarmaq lazımdır. Təkcə varlılar onlardan istifadə etməməlidir. Geniş, mənə elə gəlir ki, bax, dərzixanalar açıla bilər. Necə, məsələn, toxuculuq, xalça toxuculuğu yayılır və bu məşğulluğun da sayını artıra bilər. Və mənə elə, mən məsələn, bilirəm ki, yaxşı dərzim var, mən gedərim dərziyə. Aha, sən dediyin artıq tirajlı, belə bir tikilmiş paltarların tirajlanmasıdır. Yox, burada ekskluziv mən düşünürəm ki, ekskluziv paltar əldə etmək, geyim əldə etmək üçün müraciət etmək daha yaxşı olardı. Çünki heç kimdə olmayan bir geyimlə xanımlar, bəylər əgər çıxanda daha çox diqqəti cəlb eləyir. Həm də özünə məxsus insan hər zaman təkcə geyimdə yox, hər şeydə özünə məxsus olmağa çalışmalıdır. Yəni standart, inkubator. Geyimlər, inkubator, təfəkkür artıq geridə qalıb, bunlar elə də dəb deyil və ümumiyyətlə dəyər deyil, mən belə hesab edirəm. Hər halda sujetə baxaq, görək sujetdə hansı yöndən işıqlandırılıbdır bu mövzu baxaq. Geyimlərinizi hazır alırsınız, yoxsa tikdirirsiniz? Bu dəfə paytaxt sakinlərinə, xüsusilə də xanımlara məhz bu sualla müraciət etdik. Cavablar isə fərqli oldu. Mənim üçün tikdirmək. Almaq sərf eləyir. Tikdirmək uzun başa gəlir, baha başa gəlir, vaxt tələb eləyir. Əlbəttə, hazır almaq daha sərfəlidir. Tikdirmək. Mağazadan pusat almaq çox sərfəlidir, nəinki tikdirmək. Tikdirmək üçün primerkasına gedirsən, həm vaxtıva alır, iş var, məlum, hər kəs işləyir. Məncə, hazır almaq daha yaxşıdır. Keyfiyyət üçün tikdirməyə. Yaxşı dərzi olanda gözəl tikir. Dərziliklə məşğul olanlar isə deyirlər ki, onlara sifarişlər fəslə uyğun olaraq artada bilir, azalada. Yəni, müştəri azlığından əziyyət çəkmirlər. Qiymətləri isə parçanın materialına, geyimin modelinə uyğun təyin edirlər. Yəni, parçaya görə, modelinə görə ucu qiymətlər fərqli-fərqlidir. Daha aşağı çıxır. Yəni, tikdirəndə daha aşağı çıxır, daha münasib qiymətə olur tikdirəndə. Ona görə ən çox, çox vaxt tikdirməyə üstünlük verirlər, bahalı paltarlar, anabala paltarlar çox vaxt tikdirirlər. Ya da haradasa gördükləri bir modeli gətirirlər ki, bunu istəyirik bizim üçün tikəsiz. Yəni, ən çox modellə gəlirlər ki, biz bu paltarı istəyirik, bunu bizim üçün tikəsiz. Ən çox, yəni, elə daha çox tələbat olur bizə. Bu zaman təbii ki, dərzilərlə məsləhətləşmək lazımdır. İstədiyiniz geyimin hansı parçadan daha yaxşı tikiləcəyi və hansı rəngin sizin dərinizə uyğun gələcəyini bilib seçim etsəniz, yanılmazsınız. Rəngdən söz düşmüşkən, heç bilirsiniz bu il qarderobunuzda hansı rəngli geyimlərə üstünlük verməlisiniz? Modelə görə parçanı da özümüz təklif eləyirik, yəni ona görə parça alıb gətirirlər. Biz də ürəkləri istəyən kimi tikirik. Açıq rənglər dəbdə olacaq 2020-də. Nüt rənglər dəbdədir, yenə həmişəki kimi. Payız tonları dəbdədir, açıq mavidir, sarıdır. Yəni, bu rənglər dəbdə olacaq.
Unutmayın ki, gözəllik ondursa, onun 9-u dondu, yəni geyimlərinizdir. Bu estetik bir yanaşma. Bəli, mənə elə gəlir ki, bax, bir var inkubator cücələri, bir də var, bəli, o deyir, yox, öz həyatımdandır, bir məşhur ulduz filmində olduğu ki, mən bu diyaloğu keçirdə elə dərzi sənəti nümunəsinə. Bax, mən istəyərdim, mənim dərzim olsun. Bəli, mən elə varlı adam deyiləm, ancaq estetik zövqüm çox yaxşıdır, rəng seçimim və mən də orada istəyərdim, gedim, bax, bir dənə dərzi olsun. Bax, hekayələrdə burada var qədim hekayə, kimsə gedir öz dərzisinin yanına, dərzisindən söhbət eləyir və xoş xatirələrdir bunlar, çünki Sovet dövründə biz bunu görmüşük. Mən istəyərdim ki, bax, geyimdə olan bu inkubator cücəliyi azalsın. Yaxşı dərzinin qəbuluna düşmək, nazirin qəbuluna düşməkdən daha çətin idi. O vaxt. Bəli, bəli, çünki yəni tikdirmək istəyənlər çox idi, yaxşı tikənlər az idi və dərzilər də, yaxşı tikən dərzilər də az idi. Hər zaman olduğu kimi sənətkarlar az olur, özün bilirsən. Elə də olmalıdır. Elə də olmalıdır. Bəli, sənətkarın qəbuluna, necə nazirin qəbuluna gedir, elə də olmalı. Demək, yaxşı dərzilərimiz var idi, dərzinin qəbuluna düşmək çətin olmalı. Dərzi çətin işdir. Ağır sənətdir və bu sənəti biz müəyyən qədər yadırğamışıq. Qoy qayıtsın, bu məşğulluğun da səviyyəsini artıraq. Sürətdən belə başa düşdüm ki, gündəlik casual dedilər, gündəlik paltarları hazır almaq daha sərfəlidir. Çünki çeşidlər də çoxdur, vaxt da sərf etmirsən, pul da o qədər sərf etmirsən, çox da bahalı deyil. Amma ziyafət paltarlarını tikdirmək daha sərfəlidir. Çünki materialı alırsan, dərzinin pulunu verirsən və çox bahalı bir... Çünki hazır ziyafət paltarları həddindən artıq, astronomik qiymətlərdir. Ancaq bir məsələ də var, əgər dərzilər başlasa, hamı başlasa özünə dərzi axtarmağa, Azərbaycanda olan bir çox o ticarət mərkəzləri ki, onlar hazır, türlər ona konfeksiyon deyirlər. Bu konfeksiyon sənəti, biz konfeksiyon tükanları çox ciddi ziyan da çəkə bilərlər, ancaq artıq demək olar ki, geyim məsələsində inkubatorluq bir yaranı, xüsusən kişilərin geyimi Azərbaycanda çox zövqsüzdür. Əvvəla ancaq tünd rənglər, xüsusən qara rənglər, bəli, bunlar doğrudan da adamı hər dəmən, məsələn, metro istifadəçisi. Mən düşünürəm ki, Həmid, yenilikçi olmaq lazımdır. Yəni, geyimlərdə də yeni rənglər gördün ki, orada bizə məsləhət də verildi ki, bu ilin hansı rəngləri dəbdədir. Mən sarını eşitdim, deyəsən, mavi rəng də var idi. Sarın da mənim çox sevdiyim rəngdir. Yəni, nə də əlvan rənglərdən qorxmaq lazım deyil. Bəzən şəhərdə gedəndə mən ümumi belə nəzər salıram, baxıram, görürüm ki, hamı tünd rəngli paltarlarda sanki yenilikdən qorxurlar, cəsarətli rəng seçimindən qorxurlar. Amma biz bundan qorxsaq da, qorxmasaq da zaman irəliləyir və bu yeniliklər özləri bizi haqlayır.